Bədəni gərək hərdən soyuğa da salmalısan, bədən örgəşməlidir də, müqavimət göstərməlidir. Evdə oturmuşuq, qapalı məkan, içdik qaraja, qapalı məkan, mindik maşına, qapalı məkan, getdik işə, içdik işdəki qaraja, qapalı məkan, sonra getdik ofisə, qapalı məkan, ofisdən çıxdıq təzədən maşına, qapalı məkan. Qardaş, nə qədər qapalı məkana, biz nə vaxt gəzirik, nə vaxt həyatı yaşayırıq biz. İnansız mən hərdən ictimai nəqliyyatla gedirəm. Mototsikl olandan bəri elə də çox istifadə eləmirəm ictimai nəqliyyatdan. Çünki ehtiyac yoxdur. Sən inansız insanlara baxıram, insan baxmır da, insan görür. Cəmiyyət görürsən. Maraqlıdır da. Biraz o rutin hərəkətlərimizdən imtina eləyək də. Eləyək fərqli olsun. Maraqlıdır inansız. Metroda insanlara baxırsan, hərəkətlərinə baxırsan. Mən ümumiyyətcə insanlara baxıb müşahidə etməyi sevirəm də. Xaricdə də elə. Kofim içinə baxıram, insanlar gedir, nə iş görürlər, itlə oynayırlar, bir uşaqla oynayır. Baxıram və onun əsasında insanların həyat tərzini anlamağa çalışıram.